Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Görünüşü ilə süfrənizdə günəş kimi parlayacaq, pambıq kimi yumşaq bir poğaça hazırlayıram. Bu gün sizə bu möhtəşəm ləzzətin bütün sirrini və incəliklərini addım-addım göstərəcəyəm. Buyurun, mən hazırlayım, siz də diqqətlə izləyin. Dəqiq ölçüləri videonun açıqlama hissəsində qeyd etmişəm. Əvvəlcə 400 ml südü ilıq edib bir qaba alıram. Sonra isə yarım ədəd limonu suyunu sıxıb südə əlavə edib qoyuram bir kənarda 15 dəqiqə gözləsin. Keçirəm indi poğaçanın mayasını hazırlamağa. Mən bura əlavə edirəm 2 çay qaşığı instant maya, 1 xörək qaşığı şəkər tozu, 2 xörək qaşığı un. Yarım stəkan da ilıq su əlavə edib qarışdırıb qoyuram ki, mayamız aktivləşsin. Böyük bir qab götürürəm. Mən bura əlavə edirəm 200 ml duru yağ, 2 ədəd yumurtanın ağını, 1 çay qaşığı duz. Qarışdırıram. Mən bura əlavə edirəm limon suyu sıxılmış südü. Poğaçanın elə yumşaq, tel-tel olmasının sirlərindən biri də bu qatılaşmış limonlu süddədir. Unu az-az əlavə edib xəmiri qarışdırıram. Budur, artıq maya aktivləşib. İndi mayanı xəmirə əlavə edirəm. Mən quru mayanı birbaşa una əlavə etmirəm. Bunu ona görə edirəm ki, mayanın yararlı olub-olmadığını əvvəlcədən yoxlayın. Bu üsulla mayanın aktivliyindən və işlək olduğundan tam əmin oluram. Xəmiri yaxşıca qarışdırandan sonra yoğurma prosesinin sonuna yaxın 2 xörək qaşığı yumşaq çərə yağını əlavə edib yenidən qarışdıraraq mayalanmağa qoyuram.
Qeyd edim ki, xəmir isti otaq temperaturunda mayalanmalıdır. İçlik seçimi zövqə görədir. Arzu edənlər şokoladlı, pendirli və ya cemli edə bilərlər. Mən bu gün qoz ləpəsindən istifadə edirəm. Əvvəlcədən üyüdülmüş qoz ləpəsini şəkər tozunu və üyüdülmüş kişniş toxumu ilə qarışdırmışam. İndi isə bura 1 ədəd yumurtanın ağını əlavə edirəm və kütlə dən-dən olana qədər qarışdırıram. Xəmir 1 saat 30 dəqiqə ərzində aktivləşdi. İndi isə yenidən xəmirin havasını alıram və daha 1 saat gözləyirəm aktivləşməyini. Bir saat yenə keçdi. Artıq poğaçanın xəmiri hazırdır. Xəmirin hər biri 80 qram olmaqla kündələrə ayırıram. Xəmirin üzərini örtüb həcmi 2 qat artana qədər gözləyirik. Poğaçaların üzəri üçün 3 ədəd yumurta sarısını və 1 xörək qaşığı duru yağı qarışdırıram. Rənginin daha gözəl olması üçün kənd yumurtasından istifadə etməyiniz məsləhətdir. Hazırladığım poğaçaları əvvəlcədən 180 dərəcədə qızdırılmış sobaya alt-üst rejimdə bişməyə qoyuram. Möhtəşəm görüntü, həm göz oxşayır, həm də ətri ilə insanı valeh edir.
Hazırlayan hər kəsin süfrəsi bol, ruzisi bərəkətli olsun. Əgər hazırladığım bu resept xoşunuza gəlibsə, videonu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Sizin dəstəyiniz mənim üçün çox dəyərlidir. Fikirlərinizi rəylər bölməsində gözləyirəm. Növbəti dadlı reseptlərdə görüşənədək hələlik nuş olsun.